Salam, İctimai Televiziyanın Qarabağ gündəliyi növbəti dəfə görüşünüzə gəldi. Yeniliklər və maraqlı həyat hekayələri ilə zəngin bu dəfəki proqramımızda da Qarabağın gündəliyini yazırıq. Azərbaycan Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva fevralın 13-də Ağdam rayonuna səfər edib. Ağdam 1 və Ağdam 2 elektrik yarımstansiyalarının Qarabağ regional elektrik şəbəkəsinin rəqəmsal idarə etmə mərkəzinin açılışlarında iştirak ediblər. Ağdamda mehmanxana 209 mənzildən ibarət yeni yaşayış kompleksinin 210 çarpaylıq rayon mərkəzi xəstəxanasının Ağdam sənaye parkında fəaliyyət göstərəcək xalça istehsalı və alternativ bərpa olunan enerji mənbələri ilə qidalanan işıq dirəkləri və digər qurğuların istehsalı məsələlərinin təməli qoyulub. Ağdamda həyata keçirilən bərpa quruculuq işləri ilə tanış olan dövlət başçısı işğaldan azad olunan ərazilərdə yaradılmaqda olan şəraitdən danışıb. Əminəm ki, Ağdam sənaye parkında onlarla müəssisə yaxın gələcəkdə işə başlayacaq. Və Azərbaycan iş adamlarına da mən bugün burada Ağdam Cümə məscidinin önündə çağırış edirəm ki, gəlsinlər həm Ağdamda, həm bütün digər azad edilmiş ərazilərə sərmayə qoysunlar, vəsait qoysunlar. Çünki bugün Azərbaycanda biznes üçün, sahibkarlar üçün çox gözəl şərait yaradılıb, dövlət sahibkarları dəstəkləyir və həm mənəvi, siyasi dəstək verilir, eyni zamanda güzəşli kreditlər verilir. Əlbəttə ki, bölgələrdə aparılan infrastruktur layihələrinin icrası sahibkarlıq üçün də gözəl imkanlar yaradır. Ona görə Azərbaycan sahibkarları gərək azad edilmiş torpaqlara gəlsinlər və burada müəssisələr qursunlar, iş yerləri yaratsınlar. Ancaq bu yolla biz azad edilmiş torpaqları tezliklə canlandıra bilərik. İşğaldan azad edilmiş ərazilərdə quruculuq və abadlıq işlərinin uğurla həyata keçirilməsi, eləcə də əhalinin dayanıqlı məskunlaşmasının təmin edilməsi məqsədi ilə yaradılmaqda olan Ağdam Sənaye Parkının əhəmiyyəti xüsusi qeyd olunur. İqtisadiyyat Nazirliyi yanında İqtisadi Zonaların İnkişafı Agentliyinin sədr müavini Fuad Məhərrəmovla Ağdam Sənaye Parkında sahibkarlar üçün yaradılan şəraitdən, eləcə də azad olunan ərazilərimizin sənaye potensialından danışacağıq. Fuad müəllim, salam, xoş gördük sizi. Fuad müəllim, Qarabağın sənaye potensialının araşdırmaları necə aparılır, ümumiyyətlə hansı mərhələdədir və bu potensial nədən ibarətdir? Təşəkkür edirəm. Məlum olduğu kimi, işğaldan əvvəl də Qarabağın bir çox rayonları Azərbaycanın ən aparıcı rayonlarından biri olub. Misal göstərə bilərəm, Ağdam, Kəlbəcər, Laçın, Cəbrayıl, Füzuli Azərbaycan iqtisadiyyatında göstəricilərinə görə ən öndə gedən rayonlar kimi daim seçiliblər. İşğaldan azad olunmuş ərazilərin bərpası ilə bağlı İqtisadiyyat Nazirliyi tərəfindən həmin ərazilərdə bir çox monitorinqlər aparılmışdır və monitorinqlər nəticəsində rayonların potensialları təkrar qiymətləndirilmiş və yeni investorların cəlb olunması istiqamətində mühüm tədbirlər görülmüşdür. Mən misal olaraq göstərmək istəyirəm ki, artıq Qarabağımızda iki iqtisadi zonamız fəaliyyət göstərir. Bunlardan biri Ağdam Sənaye Parkıdır, digəri isə Araz Vadisi iqtisadi zonasıdır ki, bu Cəbrayıl rayonunda yerləşir. Həmin ərazilərdə artıq yenidən qurma işləri, təməl qoyma mərasimləri sürətli şəkildə aparılır və həmin ərazilərin tarixi, iqtisadi mədəniyyətləri nəzərə alınaraq, tarixən formalaşmış adət-ənənələri qoruyaraq müasir istehsalat komplekslərinin qurulması istiqamətində bir çox addımlar atılmaqdadır. Ümumiyyətlə, maraqlı, müasir infrastruktura malik sənaye parkının yaradılmasını vacib edən amillər hansılardır? Hal-hazırda həmin ərazilərdə bilirsiniz ki, tamamilə dağıntı və talama prosesləri aparılmışdır 30 il müddətində. Və bugünləri Azərbaycan Respublikası olaraq əsas istiqamət kimi İqtisadiyyat Nazirliyinin vəzifəsi ərazilərə innovativ yeniliklər və müasir istehsalat komplekslərinin qurulması kimi prioritet sahələri göstərə bilər. Bilirsiniz ki, müasir istehsalatın tələblərinə uyğun olaraq ağıllı kənd, ağıllı şəhər konsepsiyaları tətbiq olunmaqdadır. Müasir enerji anlayışları kimi istifadə etdiyimiz yaşıl enerji, bərpa olunan enerji anlayışları kimi müasir istehsalat adət-ənənələri də ora artıq
mən deyərdim, təməl qoyulması prosesi başa çatmışdır və o istiqamətdə də işlərimiz aparılır. İntellektual idarə etmələr, işıq infrastrukturunun müasir tələblərə uyğun qurulması, su təchizatı, günəş enerjisindən istifadə kimi bir çox prioritet sahələr hal-hazırda həmin ərazilərdə tətbiq olunur. Azərbaycan Respublikasının bütün ərazi Respublika üzrə götürsə 5 sənaye parkı var. Bunlar Mingəçevir, Sumqayıt, Pirallahı, Balaxanı sənaye parklarıdır və bir də Qaradağ sənaye parkıdır. Yeni yaradılan Ağdamda və Cəbrayılda olanlar isə ümumilikdə bu sayı 7-yə çatdırır və digər sənaye parklarında tətbiq olunan İqtisadi yanaşmalar, iqtisadi təhlillər və müasir iqtisadi tələblər deyərdim ki, orada yeni iqtisadi zonalarımızda da qorunub saxlanılacaq. Məlum olduğu kimi, Azərbaycan Respublikası son illərdə neftdən asılılığın azaldılması istiqamətində ixrac yönümlü bir siyasət yürütməkdədir. Və bu günləri həmin sənaye parklarının konsepsiyaları işlənib hazırlanarkən məhz ixrac yönümlü iqtisadi göstəriciləri özündə cəmləşdirəcək komplekslər nəzərdə tutulub. Ağdam sənaye parkında əsasən hansı məhsulların istehsalı nəzərdə tutulub? Mən belə bir məlumat vermək istəyirəm. Ağdam sənaye parkı 28 may 2021-ci ildə Azərbaycan Respublikası Prezidentinin fərmanı ilə yaradılmışdır və həmin gündə həmin ərazidə təməl qoyma işləri aparılmışdır. Ağdam bildiyiniz kimi ən böyük rayonlarımızdan biri kimi daim yaddaşımızda qalmışdır. Ümumilikdə ərazisi 1150 kvadrat kilometr. Əhalisi isə 205 min nəfərdən çox olub vaxtı ilə. Və işğaldan əvvəl həmin ərazilərdə formalaşmış və bir sanki adət ənənəyə çevrilmiş istehsalat komplekslərini bugün həmin ərazilərdə qurmaq kimi bir prioritet hədəflərimiz var. Hal-hazırda Ağdam Sənaye Parkında artıq 2 rezident qeydiyyata alınmışdır 1 fevral 2022-ci il tarixdə. Həmin məsələlərdən biri xalçaçılıq istiqamətində, kompleksin tikintisi istiqamətində, layihələndirilməsi istiqamətində işləri davam etdirirlər. Digər bir müəssisəmiz həmin ərazidə o da rezidenti statusu almışdır. O isə dəmir-beton fabrikat məhsulların, tirlərin, dirəklərin, körpülərin istifadə olunmasının, tikilməsində istifadə oluna biləcək bir çox tərkib hissələrin hazırlanması ilə ixtisaslaşıblar. Məlum olduğu kimi, həmin ərazilərdə söküntü, dağıntı kütləvi şəkildə olduğundan görə məhz Ağdam Sənaye Parkının qurulmasında müxtəlif prioritet sahələri İqtisadiyyat Nazirliyi hədəf kimi müəyyənləşdirmişdir. Bura tikinti materiallarının istehsalı, ət, balıq, toyuq ətlərinin konservləşdirilməsi, meyvə quruları, barama toxumçuluğu, daha sonra müəyyən servis, təmir işlərinin aparılması üçün servis mərkəzləri nəzərdə tutulub və əlavə 3 rezidentin də orada qeydiyyatdan keçməsi istiqamətində işlərin son mərhələsində. Həmin rezidentlər uniforma tekstil istiqamətində daha sonra elektrik dirəklərinin, amma bu smart tipli elektrik dirəkləri olacaq günəş enerjisi ilə onun təməl qoyma mərasimi artıq baş tutdu və müəyyən tikinti materiallarının istehsalı ilə bağlı olan digər sahələri də həmin rezidentlərimiz prioritet kimi götürüblər. Ümumiyyətlə, müasir texnologiyaların tətbiqi ilə istehsal olunan və rəqabət qabiliyyətli məhsul istehsalı yalnız Azərbaycan üçün yox, ümumilikdə region üçün nə deməkdir? Məlum olduğu kimi, biz ölkə olaraq tranzit zonasında yerləşirik. Və qonşu dövlətlərimiz də kifayət qədər iqtisadi potensialı yüksək olan dövlətlərdir. Bura misal olaraq biz İranı, Türkiyəni, Rusiyanı misal göstərə bilərik. Məhz bu baxımdan da sənaye parklarının formalaşmasında bu amil ən öndə duran meyarlardan biri olmuşdur. Həm Ağdam sənaye parkında, həm Cəbrayılda yerləşən Araz Vadisi iqtisadi zonada tranzit yönümlü müəyyən iqtisadi faktorlar öndə durur. Misal olaraq mən göstərə bilərəm bura ambarlar, logistika mərkəzləri, tır parkları, sürücülər üçün müəyyən istirahət zonaları. Bütün bunlar hamısı hal-hazırda infrastruktur olaraq layihələndirmə prosesindədir. Artıq Ağdam Sənaye Parkında 1,2 hektar ərazini əhatə edə biləcək mobil şəhərcik artıq istifadəyə verilib. Həmin mobil şəhərcikdə 40-a yaxın
şəxsin tutumunu nəzərdə alan yataqxana, mobil tipli yataqxanamız var. Daha sonra burada yeməkxana, aptek, istirahat otaqları, söhbətgahlar, kiçik marketlər nəzərdə tutulub və hal-hazırda da fəaliyyət göstərirlər. Həmçinin bəzi banklarımızın da həmin ərazidə ödəmə məntəqələri belə artıq fəaliyyətdədir. Və mən böyük bir fəxr hissi ilə deyə bilərəm ki, ilk olaraq Qarabağ zonasında məhz Ağdamda yeni müasir tipli 630 kilovatlıq enerji təminatçısı kimi yarım stansiya fəaliyyətə başlayıb. Onun 10 kilovatını artıq biz Ağdam mobil tipli şəhərciyimizdə təmin etmişik. Daha sonra misal göstərə bilərəm ki, Ağdam Sənaye Parkında 350 metr dərinlikdən artezyan su quyusu çəkilib ki, həmin ərazidə artıq bugün bizim su və elektriklə bağlı heç bir problemimiz yoxdur. Ümumi götürsək, müasir tələblərə cavab verməklə yanaşı qeyd etdiyim kimi, həmin ərazilərin tarixi və ənənəvi keçdikləri istehsalat yollarını da biz mütləq qaydada prioritet kimi götürürük. Bilirsiniz ki, Ağdam rayon olaraq dəri məmulatlarının istehsalı ilə daim məşhur olmuşdur, xalçaçılıqla məşhur olmuşdur, baramaçılıqla və bugün də bu istiqamətdə bir çox addımlar atılır. Cəbrayılda isə ümumi götürsək 200 hektar ərazi nəzərdə tutulub layihələndirmə işləri aparılır. Amma daha çox Cəbrayılda xüsusilə tranzit və gələcəkdə istifadəmizə veriləcək dəhlizin təyinatı üzrə bir çox anbarlar nəzərdə tutulur. Ağdam Sənaye Parkı ilə bağlı bir məlumatı da bildirmək istəyirəm ki, Ağdam Sənaye Parkında hal-hazırda yerli əhalinin işlə təmin olunması ilə bağlı da bir çox konsepsiyalar hazırlanıb. Qeyd etdiyim iki rezidentin biri 60, biri 80 nəfərlik yeni iş yerləri nəzərdə tutur və bugünləri həmin əraziyə biz öz məcburi köçkünlərimizi qaytarmaq istəyiriksə, mütləq qaydada onlara müəyyən iş yerlərinin, yeni iş yerlərinin açılmasını təmin etməliyik və bu da bugün İqtisadiyyat Nazirliyinin hədəflərindən biridir. Ağdam relief olaraq çox zəngin bir zonada yerləşib və yalnız bu istehsalat sahələri deyil, tikinti materialları da orada hər zaman bütün Azərbaycan üzrə və vaxtilə qonşu dövlətlərimizə də ixrac etdiyimiz materialların təmin olunması olub. Azərbaycan Respublikasının ümumilikdə götürsə bir çox əhəng daşı, gil və digər vulkan külü kimi təbii ehtiyatların müəyyən hissəsi Ağdam ərazisində yerləşir. Digər zonalarımızda gəldikdə mən misal göstərə bilərəm ki, bizim Sumqayıt Kimya Sənaye Parkı daha çox ağır sənaye, metallurgiya, kimya sənayesi, müəyyən polimer məhsullar, boru istehsalı kimi sahələri nəzərdə tutur. Mingəçevirdə xüsusilə tekstil üzərindədir, Pirallahı daha çox ekoloji proyektlərdir, dərman layihələridir və Qaradağda isə gəmi qayırma zavodu orada fəaliyyət göstərir ki, bu da regionumuz üçün çox böyük bir layihədir. Məqsədimiz Ağdam və Cəbrayılda da digər sənaye parklarında əldə etdiyimiz uğurların burada təkrarlanmasıdır. Əslində siz danışanda bizdə Qarabağ gündəliyi olaraq Ağdam səfərimiz yadıma düşdü. Doğrudan da siz də dediyiniz kimi talan eləmişdilər və indi sadaladığınız o məkanların heç biri Ağdamda yox idi. Çəkiliş aparmaq da çox çətin idi və çox ağır idi bu məqamda var idi. Prezident İlham Əliyev fevralın 13-də səfəri zamanı orada etdiyi bəzi obyektlərin açılışı zamanı, təməl qoyma zamanı da artıq Ağdamın dəyişdiyinin şahidi oluruq. Amma bu təbii ki, hələ ilk addımlardır. Bundan sonra daha da dəyişəcək. Bütün işğaldan azad olmuş ərazilərimiz. Təşəkkür edirəm Fatma Əli, minnətdaram. Bir daha xatırladım ki, qonağımız İqtisadiyyat Nazirliyi yanında İqtisadi Zonaların İnkişafı Agentliyinin sədri müavini Fuad Məhərrəmov idi. İşğaldan azad olunan ərazilərimizin yenidən qurulmasında iştirak etmək həm də insanımızın o yerlərə sahib çıxmaq istəyi ilə bağlıdır. Sahibkarlara güzəştlərin verilməsi prosesə qoşulmaq niyyətində olanlara ciddi dəstəkdir. Bu dəstəkdən yararlanaraq Qarabağın yenidən qurulmasında iştirak etmək istəyən sahibkar xanımlar da az deyil. Qarabağ və Şərqi Zəngəzurda fəaliyyət göstərəcək sahibkarlara xüsusi güzəştlər veriləcək. Bu ərazilərdə biznes fəaliyyəti ilə məşğul olacaq qadın sahibkarlar da dövlətin dəstəyindən yararlana biləcəklər.
sahibkarlar için vergi güzəştlərinin, sosial sığorta güzəştlərinin, eləcə də kommunal xidmətlər üzrə güzəştlərin, istehsal fəaliyyəti ilə məşğul olacaq sahibkarların, idxal etdikləri xam mal və materialların gömrük rüsumlarından azad olması ilə bağlı güzəştlərin, yaşıl artım yaradan alternativ enerji sistemlərinin qurulması ilə bağlı stimulaşdırıcı tədbirlərin həyata keçirilməsi nəzərdə tutulmuşdur. İndiyədək işğaldan azad edilən ərazilərdə biznes qurmaq məqsədi ilə 42-si qadınlara aid olmaqla 980 müraciət daxil olub. Sahibkarlar Konfederasiyası və Qadın Sahibkarlar Assosiasiyasına daxil olan müraciətlər qruplaşdırılaraq müvafiq dövlət qurumlarına təqdim edilir. Xüsusi olaraq mən deyərdim ki, istehsal sahəsində, xidmət sahəsində böyük maraq var, kənd təsərrüfatı sahəsində. Belə ki, misal üçün, təkliflərdən biri Qarabağda tekstil fabrikasının qurulmasıdır ki, yeni iş yerlərinin yaradılmasına xidmət göstərsin, əhalinin məşğulluğuna tövbəsini versin. Qarabağın milli geyimlərinin, ümumiyyətlə, ədət-ənələrini yaşadan, milli folklorun təbliğ edən geyimlərinin dizayn edilməsi və ümumiyyətlə gənclərin də bu sahəyə cəlb edilməsi planlaşdırılır. Qadın sahibkarların layihələri daha çox ölkədə daxili tələbatın ödənilməsi üçün ehtiyac duyulan məhsulların istehsalı və ixracına yönəlib. Layihələr bölgədə yeni iş yerlərinin yaradılması baxımından diqqət çəkir. Qarabağda Qubadlı Laçın sərhədində Həkəri çay hövzəsində 50 hektar mədəni çay tikanı bitkisinin istehsalı yetişdirilməsi, yağının və digər məhsulların istehsalını nəzərdə tutan bir layihə təqdim etmişik. Zavodun qurulması və bütün bu layihənin həyata keçirilməsi üçün daimi çalışacaq 60-65 nəfər işçi olacaq orada qüvvəsi. Ərazi olaraq Qarabağın incisi təbii ki, Şuşanı nəzərdə tutmuşuq və eyni zamanda Füzuli və Cəbrayıl ərazisini Azərbaycanın regionlarında, eyni zamanda Bakı şəhərində, Abşeron yarımadasında olan gənclərimizi, belə deyim də, vətəndaşlarımızı, işə ehtiyacı olan vətəndaşlarımızı ora cəlb eləməyə çalışırıq. Bir sözlə, yaşlı, cavan, kişi, qadın demədən hər kəs Qarabağ və Şərqi Zəngəzurun yenidən qurulması və dirçəldilməsinə öz töhfəsini verməyə çalışır. Qadınlarımız isə bu baxımdan ön sıralardadır. Qarabağda astronomik stansiya qurulacaq xəbərini siz necə qarşıladınız? Əminəm ki, bu xəbəri hamımız böyük maraq hissi ilə qarşılamışıq. Astronomik stansiya artıq yeni mərhələdir. Bu mərhələdəki yeniliklər isə növbəti sürətimizdə. Qarabağda astronomik stansiya qurulacaq. Burada müasir robot teleskopların yerləşdirilməsi nəzərdə tutulur. Həmçinin rəsədxan ərazisində mərkəzi kosmik poligonda yaradılacaq. Bu, yerin kosmosdan pek müşahidələri vasitəsilə öyrənilməsini təmin edəcək. Stansiyanı qurmaq üçün xüsusi iqlim şəraiti tələb olunur. Astronomik iqlim orada həm dağ zirvəsində olmalıdır, hündür, həm də gecələrin, aydın gecələrin sayı çox olmalıdır, səma təmiz olmalıdır. Burada biz nəzərdə tutulmuşuq 3000 kilometr hündürlüyü olan, yəqin ki, Kəlbəcər zonası olacaq. Orada bir neçə zirvə var. Mütəxəssislər hesab edir ki, bu işlərin həyata keçirilməsi Şamaxı Astrofizika Rəsədxanasının kosmosun tədqiqi üzrə beynəlxalq elmi mərkəzi çevrilməsində vacib addım olacaq. Stansiyada robot teleskopların qurulması nəzərdə tutulmuşdur. Həmin teleskoplar həm Bakıdan, həm Şamaxı Rəsədxanasından idarə olunacaqdır mütəxəssislərimiz tərəfindən və alınan nəticələr təhlil olunacaqdır. Qeyd edək ki, astronomik stansiyanın quraşdırılmasına azad edilən ərazilər minalardan təmizləndikdən sonra başlanılacaq. Apple Maps-da Şuşa şəhərində əksər küçələrin adları 1992-ci ilə qədərki müstəqillik dövründə qoyulmuş küçə adları ilə əvəzlənib. Bundan başqa Şuşaya çəkilmiş Zəfər yolu da xəritəyə əlavə edilib. Tarixi ədaləti bərpa etmək çətindir, amma bunu edə bildik. Elə Bəhlisçay qorğundakı orta yaşı 165 ili olan çinar ağaclarının mövcudluğunu bərpa etmək də çətin olacaq. İndi yenidən çinar ağacları əkilən Bəhlisçay Dövlət Təbiət Qoruğunun yaradılması Azərbaycan təbiətinin nadir incilərindən olan Şərq Çinarının qorunması və artırılması üçün çox vacibdir. Daha vacib olan isə düşmənin dağıtdığını yenidən qurmaq gücümüzün olmasıdır. Bəhlisçay Dövlət Qoruğu bərpa olunur. Zəngilan rayonu ərazisində yerləşən qoruqda hazırda sanitar mühafizə zonası xəritəsi hazırlanır. Ərazidəki flora və faunanın yenidən dəyərləndirilməsi işləri aparılır.
artıq Bəsisə Dövlət Təbiət Qoruğunun inventarlaşma işləri yekunlaşmışdır. Ondan əlavə qeyd eləmək istəyirəm ki, ərazinin xəritəsinin müəyyən olunması sahəsində artıq işlərimiz davam elətdirilir. Sadəcə orada müəyyən bildiyiniz kimi məhdudiyyətlər mövcuddur. Məhdudiyyətlər də ərazilərin tam minalardan təmizlənməsi, təhlükəsizlik məsələləri tam təmin olunandan sonra artıq qorğun müfəssəl olaraq bütün ərazisinin baxılması prosesi də həyata keçiriləcəkdir. Bəsit Çay Dövlət Qoruğu unikal ekosisteminə görə fərqlənir. Bura qırmızı kitaba düşən nadir şərq çınarlarının yayıldığı ən böyük areal kimi tanınır. Qorğun vadisində Bəsit Çay çayı axır. İşğal altında qaldığı dövrdə qorğun 42,8 hektar meşə sahəsi məhv edilib. Qədim şərq çınarları kəsilərək yandırılıb. Burada ermənilərin ekoloji terroruna məruz qalan ağacların orta yaşı 200-ə qədər idi. Hətta 1200-1500 yaşı olan şərq çınarları da var idi. Bu qorğun böyük əhəmiyyəti ondan ibarətdir ki, burada deməli bizim Azərbaycanın endemik bitkiləri var. Yəni həm endemik bitkiləri var, həm də qırmızı kitaba düşən bitkilər var ki, əlbəttə bunları biz qorumalıyıq. Bəsit Çay Dövlət Təbiət Qoruğunun fəaliyyətinin bərpası ilə bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. Həmçinin işğaldan azad olmuş ərazilərdə meşələrin bərpasını nəzərdə tutan 2022-2026-cı illəri əhatə edən tədbirlər planı təsdiq olunub. Sənədə əsasən Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarında 30 min hektar ərazini əhatə edən meşələrin bərpası nəzərdə tutulur. Ekspertlər hesab edir ki, işğaldan azad edilən ərazilərdə meşə fondunun və mühafizə olunan təbiət komplekslərinin fəaliyyətlərinin bərpası regionun yaşıl zonaya çevrilməsinə şərait yaradacaq. İşğal zamanı abidələrimizin taleyi də fərqli olmayıb. Tarixin Azərbaycana bəxş etdiyi tarixi, dini, memarlıq abidələri dağıdılıb və mənimsənilməyə çalışılıb. Yenidən bərpa olunan abidələrimiz tarixin silinməz izləri ilə birgə daha da əhəmiyyətli və əziz olacaq gələcək nəsillər üçün. Ermənistan rəhbərliyi nə günə salıb müsəlman məscidlərini? Hər bir müsəlman üçün müqəddəs olan məbədlərimizi nə günə salıb, dağıdıb, təhkir edib, donuz saxlayıb, inək saxlayıb, məscidlərimizin üzərində təhkiramiz ifadələr yazdırıb. Dağıdılmış məscidlər, daşı-daş üstündə qalmayan türbələr, məbəd və ziyarətgahlar. 30 ilə yaxın işğal dövründə ermənilər tarixi dini abidələrimizdə yerlə yeksan edib. Düşmən tarixi irsimizi məhv etmək üçün heç nədən çəkinməyib. Təqribən 70-ə yaxın məsciddən yalnız ikisi salamat qalıb. Onun da biri yarım dağıdılmış halda olub Ağdamda. Ondan da hərbi məqsədlər üçün müşahidə, niyyətləri üçün istifadə olunub. Biz İşğal olunmuş digər ərazilərdə də dağıdılmış məscidlərin olduğuna rast gələ bilərik. Füzuldə Qacarlar məscidi, Ağdamda Boy Əhmədlilər məscidi, Papravənd məscidi və digər yerlərdə belə abidələr, məscidlər dağıdılıb. Müsəlmanlara məxsus məscidlər, ziyarətgahlar və pirlərimiz xüsusi qəddarlıq və amansızlıqla dağıdılıb, qalanlarını isə saxtalaşdırmağa çalışıblar. Xüsusən, Alban irsinə məxsus abidələri qirqoryanlaşdırmağa cəhdlər edilib. Hazırda Qarabağda tarixi dini abidələrin restorasiyası və bərpası ilə bağlı işlər tam sürətlə davam edir. Hal-hazırda Şuşada Saatlı Məscidinin, eyni zamanda Yuxarı Gövhərağa Məscidinin təmiri bərpa işləri həyata keçirilir. Bununla paralel olaraq Ağdam şəhərində yerləşən Cümə Məscidində təmir işləri həyata keçirilir. Eyni zamanda tarixi Azərbaycan torpaqları olan Qarabağda Alban irsinə məxsus olan abidələrin hər şeydən öncə dağıntılardan təmizlənməsi istiqamətində işlər həyata keçirilir. Qeyd edək ki, Qarabağda təqribən 400-ə yaxın dini abidə olub. Onlardan 67-si məscid, 144-ü məbəd, 192-si isə ziyarətgahlardır. Qarabağda aparılan bərpa quruculuq işləri nəticəsində tarixi dini abidələrimiz yenidən öz əvvəlki əzəmətinə qayıdacaq.
Ermənilərin milli irsimizə qarşı törətdiyi vandallıq isə cavabsız qalmayacaq. Düşmən bunun cavabını beynəlxalq məhkəmələrdə verəcək. Onu da deyək ki, UNESCO-nun yaxın müddətdə Ermənistana və Azərbaycana missiya göndərilməsi gözlənilir. Hesab olunur ki, fakt araşdırıcı missiyanın səfərinin Ermənistanın işğal zamanı Azərbaycanın mədəni irsinə qarşı törətdiyi vandallığın, həmçinin Ermənistan ərazisində Azərbaycan xalqına mənsub olan irsin ətraflı şəkildə tədqiq edilməsi, monitoringi və sənədləşdirilməsi baxımından əhəmiyyətli olacaq. Bu gün də sizə Qarabağdan danışdıq. İctimai televiziyanın Qarabağ gündəliyində yenidən görüşənədək. Salamat qalın.